Salam xanımlar, hər biriniz YouTube kanalıma xoş gəldiniz. Başlıqdan gördüyünüz kimi bugün mən möhtəşəm bir maska ilə sizə gəlmişəm. Hansı ki bu qarışım sizin gözəlliyinizə gözəllik qatmaqla yanaşı, öz güvəninizi belə artıracaq, gizgilərə baxmağa doymayacaqsınız. Üzünüz çox gözəl, uşaq üzü kimi pambıq, yumşaq. Eyni tonda, eyni rəngdə. Demək, maskamızı hazırlamaq üçün sadəcə 2 ingredientdən istifadə edəcəyik. Xiyar və qatıq. O qədər möhtəşəm bir maskadır ki, inanın ki, etdiyiniz zaman o rahatlıq, o fərahlıq, o güzgüdə baxıb da özünə doymamaq çox möhtəşəm bir maskadır. Həqiqətən etməyə dəyər. Demək, mənim burada tiyorkadan keçirdiyim balaca bir xiyarım var. Bilirsiniz artıq maskaları az hazırlayırıq. Bir balaca xiyarı, demək, tiyorkadan keçirdik, yuduq tiyorkadan keçirdik və burada 2 qaşıq çay qaşığı qatığım var. Demək, burada 1 qaşıq götürürük xiyardan, qatığımıza qarışdırırıq. Süzmə qatıq olarsa daha gözəl olar. Çünki süzmə qatıq olanda üzə çəkilmək daha rahat olur. Demək, qarışdırdıq. Maskamız artıq hazırdır. Çox rahat 2 dəqiqə ərzində hazırlanan, günlərlə isə öz gözəlliyini üzünüzdə əks etdirən bir maskadır. Çox super bir maskadır. Əlinizin altında olan ərzaqlarla bu dəqiqə durub hazırlayırsınız. Özünüz də hazırladığınıza çox sevinəcəksiniz. Demək, maskamızı hazırladıq. Üzümüzü qəşəng silmişik artıq, təmizləmişik toniklə. Artıq bilirsiniz, mənim videolarıma baxan xanımlar artıq maskadan sonra və öncə nələr etmək lazımdır bilirlər. Demək, hazırladığımız bu maskanı mən əlimdə göstərirəm, siz üzünüzdə edəcəksiniz. Gözəl bir şəkildə aşağıdan yuxarıya doğru üzünüzə çəkirsiniz. Çəkildiyi andan etibarən çox gözəl effekt göstərir və onu da deyim ki, maskanız soyuq halda olsa daha gözəl olar. Yəni, xiyar olsun, qatıq olsun, soyuducudan çıxardıb etsəz, daha mühtəşəm olar və yaxud da misal üçün istilik varsa xiyarınızda, qatığınızda hazırladınız. Hazırladıqdan sonraki toniklə təmizləyirsiniz yüzünüzü. O təmizləmə aşaması zamanı maskanızı qoyursunuz soyuducuya. Soyuducu da biraz soyur, ondan sonra üzünüzə çəkirsiniz. Bilirsiniz ki, üzə çəkilən hər bir şey soyuq halda olduğu zaman üzə 2 qat effekt göstərir, çox gözəl nəticə verir. Maskamızı çəkdik. Maskamız yarım saat üzümüzdə qalır. Əlimizə də çəkirik. Yarım saat üzümüzdə qaldıqdan sonra maskamızı gedib tərsəmiz şəkildə yuyuruq. Gözlərimizə inana bilmirik. Çünki maska bizim üzümüzü ışıl-ışıl edir. Neynir maska? Poraları, məsamələri yığır. Bütün maskaları yığır. Düzənli şəkildə istifadədir. Yəni, qara nöqtələrdə, dərində olan qara nöqtələri düzənli şəkildə istifadə etsəz, tədricən və tədricən aparır. Qırışıqlıqların qarşısını alır, yeni yarananları zaman içərisində aparmağa kömək edir, rəngin tonunu ağardır, rəngin tonunu eşitləyir, yəni eyni rəngdə olursunuz, sanki dana krem çəkmiş kimi. Demək, çox möhtəşəm bir maskadır. Hər kəsə məsləhət görürəm, tövsiyə edirəm. 20 yaşından yuxarı hər bir xanım edə bilər. Quru dərilər, yağlı dərilər, həssas dərilər istifadə edə bilər. Çəkən zaman üzünüzün hər tərəfinə çəkə bilərsiniz. Göz altından tutmuş, göz üstünə qədər alın, yanaq, burun, çən altı, dekolte, boğaz altı, buxaq olan bölgə hər bir tərəfinə çəkirsiniz üzünüzü. Yarım saat saxladıqdan sonra yuyursunuz. Qızlar, bugünün bu qədər. İnşallah ki, maskam sizə yararlı bir maska olacaq. Yararlı bir maska olacağına da 100% əminəm. Effektini görəcəksiniz. Hər bir xanımlar istifadə etsin. 20 yaşından yuxarı bütün xanımlar istifadə edə bilər.
Demek paylaşımımı beğensez, videolarıma like atmağı, kanalıma abunə olmağı, mənə dəstək olmağı unutmursunuz. İnşallah növbəti videolarımda da istifadə etdiyim və nəticəsini %100 gördüyüm maskalarımı sizlərlə bölüşəcəm. Bugünlük bu qədər. Sağ olun.